tamam bir gedir Allah haqqı. Allah and olsun. Uşaq səhərsə deyir ki, nə ana, gidək nənəm gidək şirin çay yeyək gələk. Quran haqqı yoxumuz idi. Heç nəyimiz Allahına bax. İmam da yazıq. Özel külfətlər dolana bilmirlər. Ağdam rayonu Səfərli kənd sakini şəhid övladı Rövşən Rəhimov maddi vəziyyətinin yaxşı olmamasından şikayətçidir. Vətəndaşın Qarabağ Region TV-yə verdiyi müsahibəyə istinadən bildirir ki, iki övladı və anası ilə birgə çətin vəziyyətdə yaşayan şəhid övladı Ağdam rayon icra hakimiyyəti başçısına müraciət etsə də nəticəsiz qalıb. Deyir ki, anası xəstə olmasına baxmayaraq işləməyə məcburdur. Boş butulkalar yığıb satmaqla dolanışıqlarını təmin edirlər. Təfərrüatlar video reportajda. Valla gelip dəmiz az gelip satılır. Ne bilmiz. Valla alağa gedirik. Günü 12 mad alağa gedirik. Aha. Dolana bilmirik. Hatta bunu da vurgulayım ki Rövşənin atası şehit olmağına bakmayarak şehitlik pulunu da alabilmirlər. Ha. Bir o kadar təcrübəli, ne bileyim, qanunun hüquqlarını bilmediklerine göre ondan da məhrumda. Çörek pul alırsa. Ne kadar çörek pul alırsa? 120 var. 120 var. Neçen uşağın var? 2 tane. 2 uşağın, yoldaşın, anan. Anam bəhədə də ayağı açırsa gedir şehir. Klonka zat yığır, mənim kaladon yığır. Şehidin xanımı klonka yığır, tulka yığır, help tulkası yığır. Onu satırsız dolanırsın, sən de yığırsan deyirsən. Atevistan var, yığılanları babına yığır, satırsan. Velsabit ne? Bəli, bəli. Kının içine yığır, satırsan. Bəli. Dolanışı yok, çok çetinli. Gitmişsən mi Ağdam icra batsını qəbuluna? Bəli, gitmişim. Ne dedi? Gitmişim, qəbul edəni yok. Batsı səni qəbul edəmədi? Yok, Allah edin, əlimdən yana gitmişim. Birinci mavin yanı, hə? Gezəl qəbul edəmədi. Heç kəs səni işitmir. Mən yoldaşıyam onun. Alağa gedirdim gün 12 mada. Ha. Ondan uşaq dolandım olmadı valla. Aha. Elə ancaq pradığa ver gətir. Ayrı iş nə yox. Parişə gedir bizə deyilər ki iş yoxdur. Hə bax belə dolana bilmirik. Neçə dəfə getmişsən icra batsın qəbula? Çox getdim, çox getdim mən. Qəbul eləmədi. Yox. Həqiqətən yenə var valla xəstədir. Aha. Valla mən gedir deyən sizin nömrəsini verim özün danışın nömrəsini verim. Xəstə ol gedir bəzi də tutayım. Zəng elib ki ayın 16 göndərəcəm. Şəhidin yoldaşı. Hə, mənim qanyıram da o. Hə. Maşın tapır ki ayın 10 göndər. Şəhərlə bəzi özü hardasan burada. Yaxın deyə gedək gətirək. Mamam bilə gedir Allah haqqı. Allahın da olsun. Uşaq səhərsə deyir ki, nə ana, gidək nənəm gidək şirin çay yeyək gələk. Quran haqqı yoxumuz idi. Heç nəyimiz Allahına bax. İmam da yazıq. Özəl külfətlər dolana bilmirlər. Allah çox çətin vəziyyətdir. Xahiş eləm bizə köməklik eləsinlər biraz. Şəhidin övladını neçə qardaşsınız, neçə bacısınız siz? Bəs mənim, mənim. Evin tək oğlusan. İstəsiniz sizin normalde kravatınız yoktu yatma. Oğlum değil mi? Hiç kravatınız bile yoktu. Elim Allah bunlar. Elim Allah'tan imkan edeyim. Şişenin əvəzine dəmir bırmışsın. Evet, dəmir. Gel burada dəmir deyil. Bak o günleri, bunlar sizin uşağınızdır. Evet, İkisi de. Mektebe gelirler. Evet. Gelirler. Hə, biri 7 okuyor, biri 3 okuyacaktır. Hı hı. Şirin çayı yok idi səhsə. Hə, bax, Quran haqqı yok idi. And olsun Allah'a. Bax, bax, bunun ikisində ölmüş nə deyik ana, səqir enəmi də yeyək gələk. Deyirəm ona, bu niyə? Evdə səhər-səhər uşağı göndərdim, mamam gündən bir qətdən torba qət gətirdi. Bax, bax, bu işrə körbən. Hə, onun şirin çayı yapmışdı. Hə, onun şirin çayı yapmışdı, bununla yedirər. Hə. Atan şəhiddi. Hə. Baxın. Bana prezident Yohan Məlim, sizdən xaric edirəm, köməkləyin.